Bu Buddanın içindeki Buddalar arasında unikal statüsü var. Arxasında 338-ə bərabər olan bir yazı var və bu təkcə bizim muzeyimizdə deyil. Dünyanın istənilən yerində Çindən gələn hər hansı buddist heykəlinin üzərində yazılmış ən qədim tarixdir. Onun ən qədim tarixi malik Budda olması və dövr üçün belə böyük olması şübhəsiz ki, şah əsəridir. Heykəlin özü demək olar ki, tamamilə bütöv olsa da bəzi elementləri çatışmır. Arxa hissəyə bir növ nəzər sala bilsəniz, başın arxasından çıxan, ortasında yuvarlaq bir deşik olan kvadrat çıxıntı var. Bu bir zamanlar Buddanın arxasına çox güman ki, çətir kimi bir şey bağlandığını göstərir. Beləliklə, bu parçaya baxdığınız zaman təsəvvür etməlisiniz ki, o milin üstündə çətirlə qalxan bir mil olacaq və sonra çətirin xarici kənarından asılmış bir sıra bilərziklər olardı. Həmçinin ön tərəfdə yaxından baxsanız, 3 dəlik var və bu 3 dəlik çox güman ki, hər iki tərəfdə bir cüt qoruyucu aslanı, sonra isə mərkəzdə lotusu dəstəkləyəcək. Bu da ehtimal ki, tünd mavi və ya qara rəngi boyanmış, başı istisna olmaqla tamamilə qızıla örtülmüşdü. Buddanın şəkillərini Çinə gətirənlər Mərkəzi Asiyadan olan Buddist misioner rahibləri idi.